Salam dəyərli futbol sevərlər, Çempionlar Liqasının finalında hansı komandalar qarşılaşacaq, bu dəqiqələrdə ona aydınlıq gələcək və xatırlatmaq istəyirəm ki, dünən Liverpool komandası Villarreal komandasını cavab görüşündə də məğlub edərək finala yüksəldi. Liverpoolun finalda rəqibi isə Real Madrid və ya Manchester City komandalarından biri olacaq. İlkin döyüşdə Manchester City komandası öz meydanında Real Madridi 4-3 hesabı ilə məğlub etməyə bacarmışdı. Cav görüşü isə hal-hazırda Real Madridin meydanında davam edir. Real Madrid bu görüşdə bir top fərqi ilə qələbə qazanarsa, əlavə vaxta və ya penaltlara ehtiyac olacaq. Yox, əgər Real Madrid komandası bu görüşdə 2 və ya daha çox top fərqi ilə qələbə qazanarsa, o zaman birbaşa finala Real Madrid komandası yüksələcək. Oyun bərabər bitdikdə və Manchester Citynin qələbə qazandığı halda isə Manchester City komandası finala yüksələcək. Yəni Real Madridin bu görüşdə qələbə qazanmaqdan başqa şansı yoxdur. Bugünkü görüşə gəldikdə isə hal-hazırda oyunun 23-cü dəqiqəsi davam edir və oyunda hesab açılmayıb. Hər iki komandanın aktivində bir sarı vərəqə var. Real Madriddən Luka Modrić, Manchester City-dən isə Loparte sarı vərəqə ilə cəzalandırılıb. Oyunun bərabər şəkildə keçdiyini vurğulamaq olar. Hər iki komandanın qapıya doğru hələ ki 3 zərbəsi var və bunlardan heç biri qollə nəticələnməyib. Oyunun nəticəsi haqqında məlumatları, həminsin oyundan görüntüləri kanalımızda izləyə bilərsiniz. Ona görə də kanala abunə olub bildirişləri açıq tutmağı unutmayın. Dəstək üçün isə videonu bəyənin və şərhlər bölümündə fikirlərinizi yazın. Sizcə finalda Liverpoolun rəqibi Real Madrid yoxsa Manchester City olacaq? Liverpool da nəzərə alaraq Çempionlar Liqasının qalibi hansı komanda olacaq? İndidən fikirlərinizi yazın. Manchester City, Real Madrid yoxsa Liverpool? Siz hansı komandanı qalib görürsünüz?